Biden mesela bir mənalı şekilde Amerika dünyanın en büyük devleti, en güçlü devleti sayılır. Geldi İsrail'e ve bir mənalı şekilde İsrail'in axıra kadar ne eləməyindən asılı olmayarak arkasında duracağını beyan elədi. Artıq dünyada demokratiya və insan haqları ilə bağlı yüksək tribunalardan uca səslə danışanların hamısı mənəvi olaraq iflas edib. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman Bütöv Azərbaycan Birliyi Mərkəzi Şurasının sədri Aqil Səmədbəyli söyləyib. Dünyanın ən güclü dövləti sayılan Amerikanın lideri İsrailə gələrək, bir mənalı şəkildə sona kimi onların arxasında duracağını bəyan etdi deyə o əlavə edib. Belə deyim ki, dünyada artıq bu insan haqlarından bağlı, demokratiya ilə bağlı, yüksək tribunalardan uca səslə danışanların hamısı mənəvi olaraq iflas elədi. Hamının dünyanın gözünün qabağında və məsələlərə bir tərəfli yanaşma, Biden məsələ bir mənalı şəkildə Amerika dünyanın ən böyük dövləti, ən güclü dövləti sayılır. Gəldi İsrailə və bir mənalı şəkildə İsrailin axıra qədər nə eləməyindən asılı olmayaraq arxasında duracağını bəyan elədi. Və çox təəssüflər olsun ki, Birləşmiş Millətlərdə Fələstinə yardım üçün atəşkəs, müəyyən müddətə atəşkəs olunmasıyla bağlı olunan bir Səudiyyə Ərəbistanı və Rusiyanın birlikdə elədiyi təklif qəbul olunmadı, rədd olundu. Türkiyənin Cumhurbaşqanı Sayın Recep Tayyip Erdoğan bir neçə gündür televiziyayla dünyanın müxtəlif ölkələrinə həm zəng eləyir, Cumhurbaşqanlarından, Başbakanlarından, Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan eyni zamanda Xarici İşlər Nazirlərindən çox intensiv telefon danışıqları aparırlar və bir an öncə bu savaşın durdurulmasını, sivillərin zərər görməməsini, orada susuzluq, işıqsızlıq və aclıqla qarşı-qarşıya qalan, soyqırımına uğramaq təhlükəsi ilə üz-üzə qalan fələstinlilərə yardım edilməsi məsələsini müzakirə edirlər. Ancaq konkret olaraq heç bir addım atılmayıb hələlik, təəssüflər olsun ki. Sadəcə İsrailin bir açıqlaması var, deyib ki, Misirdən humanitar yardımların daşınması üçün, o da məhdud çərçivədə Fələstinə yardımların daşınması üçün imkan verəcəyik, icazə verəcəyik. Yəni o da İsrailin icazəsinə bağlı vəziyyətdə qalıb.